Evet, logistik şirketidir. 7 ildir artık bu şirkette çalışıram. Kişi mütəxəssis vəzifəsində başlamışam. Hazırda dediğim kimi bölmə müdürüyəm. Ve düşünürüm ki, bu da benim ambisiyalarımın bir neticesidir. Bugün müzakirə edəcəyimiz mövzu ambisiya mövzusudur. Aslında bir çox adam özü için ambisiyalıyam deyir, ama aslında bu ambisiya nədir? Ambisiyalı olmaq nə deməkdir? Bu insanda hansı xüsusiyyətlər var? Bunlar haqqında söhbət eləyəcəyik. Bu aslında təlimdən daha çox bizim qarşılıqlı söhbətimizdir deyə düşünürəm. Təqdimatın içərisində sizə bunlar haqqında danışacağım. Ambisiyanın növləri, ambisiyalı insanların xüsusiyyətləri vesaire. Ama Ne ambisiya təqdimatına keçməzdən öncə kimsə mikrofonu açıqdır, bağlasın zəhmət olmasa. Mövzuya keçməzdən öncə xahiş edəcəm ki, sizlərdən kimlər öz fikrini demək istəyirsə, ya əl qaldıraraq növbəli şəkildə mikrofonunu açıb desin, və yaxud da ki, chat bölməsinə fikirlərini yazsın. Sizcə ambisiya nədir? Yəni, ambisiya deyəndə nəyi başa düşürsünüz? Var mı fikir olanlar? Mən fikir bildirə bilərəm, mümkünsə. Buyurun, əlbəttə. Belə deyim də, lor dildə desək, lovğalıq yoxdur, amma bir növ gözü yuxarıda olmaq, iddialı olmaq, təkəbbür mənasına gəlir. Bəli, Elmira xanım, təşəkkür edirəm fikriniz üçün. Başqa fikir demək istəyən var mı? Belə başa düşürəm, yoxdur. Tamam, o zaman sizə növbəti olaraq xahiş edəcəyim bir şey vardı. Ya yanınızda qələm vərəq götürün və yaxud da ki, telefona da qeyd edə bilərsiniz. Sizin qarşınızda indi suallar açacağım. Sualları oxuyun. Sualların cavabları ya hədir, ya yoxdur. Və cavabların sayını qeyd edin. Neçə ədəd hə cavabı olacaq, neçə ədəd yox cavabı olacaq. Suallar hazırda ekranda görünür. Sualları bitirdikdən sonra chat bölməsinə neçə hə, neçə yox cavabınızın olduğunu yazarsınız, zəhmət olmasa. Rəşad Hümbətli cavab verir. 12 hə, 3 yox. Qəşəng. Rəşad bəy, 3 yox cavabınız yəqin ki 7-8-ci suallar olar böyük ehtimal. Birincisi, məqsədinizə çatmağın dostunuzu qurban verməyə hazırsanız mı? Xeyr, yəni dostluq mənim üçün, işdə belə mən dostluq qurmağı sevirəm. Başqa ölkəyə köçməyə də istəmirəm, xeyr. Bir də 7-ci sual yəqin ki. Yedin, siz məşhur olmaq üçün hər şey hazırdır. Bəli, hər şey hazır. Aha, lap yaxşı. Növbəti cavablar da gözləyək. Təşəkkür edirəm Rəşad bəy fikriniz üçün. Altı yox, doqquz hə, Loğman bəy. Okey. On hə, beş yox. Rızaevə Ülviyə.
Teşekkür ederim Ülviye Hanım. Murat Gülməmmədov, 8 hə, 7 yox. Okey. Zaur Ağazadə, 11 hə, 4 yox. Sürət Kəzimzadə 11 hə 4 yox. Qəşəng. 3 dəqiqə oldu artıq dəyərləndirmə. 4 dəqiqəmiz tamam olsun dayandıraq. Elfaq Hüseynli 10 hə 5 yox. Okey. Elmira Cəlilli 10 hə 5 yox. Nigar Quliyeva 10 hə 5 yox. Təranə xanım 15 hə 8 yox necə ola bilər? Sual cəmi 15 dənə idi axı. Təbriz Teymurov 3 hə 11 yox. Təbriz bəy heç ambisiyanız yoxdur deyəsən. İbrahim Hacıyev 13 hə 2 yox. Tam yoldaşlar, bu qədər düşünürəm kifayətdir. Deməli bu sualların əslində məntiqinə daha birazdan təqdimat getdikcə daha da varacaqsınız. Əslində Yeganə xanımda da 9 hə 6 yox cavabı var. Gözəl. Yoldaşlar, hər cavablarının sayının çox olması sizin ambisiyalı, daha yüksək ambisiyalı olmağınızın əlamətidir. Yəni belə deyək, hardasa 5-8-ə qədər daha doğrusu 5-ə qədər hər cavabı aşağı ambisiya göstəricisidir. 5-10 aralığında orta ambisiya göstəricisidir. Onu keçənlər artıq yüksək ambisiya göstəricisidir. Amma xüsusilə 7-8-ci suallara yox cavabı verənlər adekvat ambisiyalı insanlardılar. İndi davam eləyəndə daha aydın başa düşəcəksiniz nə demək istədiyimi. Belə eləyə. Deməli, niyə ambisiya mövzusunu seçdim? Əslində, MRI China şirkəti son 2014-cü ildə apardığı araşdırmasında deyir ki, Çində təmin edən şirkət idi, ölkə idi daha doğrusu. Burada işdən çıxma halları çox az olurdu. Amma son dönəmlərdə, artıq son bir neçə illərdə oradan işdən çıxış turnoverlarının sayı yüksəlmişdi. 2014-cü ildə MRI China qrup şirkəti var. Bu işə qəbul agentliyidir. Onların apardığı araşdırmada bu işdən çıxış səbəblərinin əsas iki nüansı qeyd olunmuşdur. Hansı ki, onlardan biri daha yüksək əmək haqqı idi, ikincisi isə daha aydın karyera hədəfləri idi. Bu da o deməkdir ki, artıq insanların ambisiyaları artır və Çin əhalisi artıq iş yerlərini məhz ambisiyalarına görə tərk etməyə başlayırlar. Və onlar üçün ən maraqlısı daha aydın karyera hədəfləri, daha yüksək pillələr olur. Salvador Dali deyir ki, ambisiyasız ağıl, qanatsız quşdur. Ambisiya haqqında araşdırmalar nə deyir? Timothy Judge və John Cammer Müller bu Amerika psixoloqlarıdır, alimləri. Bir araşdırma aparırlar ambisiyanın nə olduğu barəsində. Onların araşdırma apardıqları Amerikalı orta statistik 60 ailə üzərində 60 ilə yaxın müşahidə aparırlar. Yəni, onlardan öncə olan müşahidələri falan hamısı nəticəsini toparlayaraq bir araşdırma təqdim edirlər. Xüsusilə ambisiyaları yüksək hesab olunan ailələr arasında aparırlar bu araşdırmanı və araşdırma nəticəsində ambisiyaya belə bir tərif verirlər ki, ambisiya istəkdir. Ancaq hansı istəkdir? Hansı ki, özündə hədəf qoymağa əhatə edir
müvəffəqiyyət və nailiyyət belə deyək, susuzluğunu özündə ehtiva edir. Yəni, müvəffəqiyyət və nailiyyət qazanmaq üçün davamlı və ümumiləşdirilmiş bir istəkdir əslində ambisiya. Yəni, məsələ, Müller deyir ki, məsələ sizin nə qədər gərgin çalışmanızda deyil. Mövzu sizin qoyulmuş hədəflərə çatmağınız və müvafiq statusu əldə etmənizdir. Yəni, qısaca desək, ambisiya hər zaman birinci olmaq istəyidir. Ambisiya hər zaman seçilmək istəyidir. Ambisiya hər zaman yüksəkdə olmaq istəyidir. Hər şeyin maksimumunu əldə eləmək istəyidir. Buna görə də adətən işə götürənlər üçün ambisiyalı insanlar daha maraqlı olurlar. Müller və Kammerer'in araşdırması nəticəsində ambisiyanın əsasında duran faktorlar müəyyənləşdirilmişdir ki, bunlar fərqindəlik, yəni ambisiyalı insanlar öz qabiliyyətlərinin fərqində olurlar adətən və fərqində olan ailə, fərqindəliyi yüksək olan ailələrdə böyüyən uşaqlar daha ambisiyalı uşaqlar olurlar. Ekstraversiya. Ekstraversiya, yəni bilirsiniz, insan tipləri iki tipdir, introvertlər və ekstravertlər. Ekstravert insanlar daha çox dışa açıq insanlardırlar, belə deyək. İntravertlər, bilirsiniz, daha özlərinə qapalıdırlar, başqalarının rəylərini çox dinləmirlər, başqaları tərəfindən təqdir olunmaq onlar üçün önəmli deyil. Amma ekstravertlər tam əksinə. Ekstravertlər başqalarının fikirlərini çox önəmsəyirlər, insanlar tərəfindən qəbul olunmaq istəyirlər, başqalarının fikrinə, belə deyək, qulaq asırlar, onu eləmirlər, amma qulaq asırlar. Və başqaları tərəfindən seçilmək, tərifləmək onların xoşlarına gəlir. Bu da ambisiyalı insanların əsas, belə deyək, xarakterlərində yatan faktorlardan biridir. Nevrotikliyin aşağı səviyyəsi. Yəni, ambisiyalı insanlar nevrotikliyin aşağı səviyyəsidir əsas duran faktorlardan biri. Ümumi zehni qabiliyyətlərin yüksək olması və valideynlərin peşələrinin prestijli. Əslində, mənim ən çox marağımı cəlb edən buydu. Məsələn, bizdə də belə deyək də, adətən görmüşük ki, ziyalı ailənin övladları, gözlürük ki, hər zaman onlar da ziyalı olacaqlar. Onların övladları da nədəsə uğurlu olacaqlar, çox uğurlu olacaqlar, ya çox savadlı olacaqlar, imkanlı ailələrin övladları çox yaxşı iş adamları olacaqlar və s. Adətən ailəyə görə biz o uşaqlardan da, belə deyək, uğur gözləyirik. O uşaqlar özləri də belə gözləyirlər. Yəni, onlar ki, o ailədə doğulmuş olurlar, o ailədə formalaşmış olurlar, onlar elə düşünürlər ki, onların başqa çıxış yolları yoxdur. Onlar da mütləq uğurlu olmalıdırlar, onlar da mütləq ziyalı olmalıdırlar və yaxud da ki, onlar da mütləq seçilən olmalıdırlar. Əslində, bu araşdırma deyir ki, insanların ambisiyaları onların uşaq yaşlarında formalaşmağa başlayır. Yəni, bu, belə deyək, bizim yaşlarımızda formalaşan bir şey deyil ambisiya. Daha sonradan formalaşması ümumiyyətlə çox çətin olan bir şeydir. Ambisiya adətən uşaqlıqdan gələn bir şeydir. O da daha çox ailədən formalaşır. Məsələn, araşdırma deyir ki, əgər uşaq övladlığa götürülübsə, onun ambisiyası adətən yüksək olur. Niyə? Çünki o övladlığa götürülməsini sübut eləmək, yəni haqlı olaraq götürüldüyünü, o insanlara sübut eləmək ehtiyacı duyur hər zaman. Və yaxud da ki, dediyim kimi, ziyalı ailənin övladları adətən ziyalı ailədə olduqları üçün onların genlərində olduğunu düşünərəkdən bunu özlərinə bir məcburiyyət hiss edirlər. Ancaq eyni zamanda ailələr öz övladlarını, məsələn, əsasən bizim Azərbaycanda bu daha çox özünü biruzə verir, ailələr ki, övladlarını dəhşət çox qorumağa başlayırlar. Ən körpə yaşlarından deyək. Yəni, onlara əlini vurma yanarsan, getmə yıxılarsan, çıxma nəsə başını iş gələr, bunu eləməhsən, hələ eləyə bilməzsən və s. bu kimi şeylər deyərək, uşaqların, belə deyək, özünü göstərmə həvəsini qısıtlayırlar, çərçivəliyirlər. Bu da uşaqlarda get-gedə, belə deyək, bu şeylər özünü göstərmə həvəsini məhdudlaşdırmağa başlayır. Yəni, onların ambisiyalarını qapadır, onların yaradıcılıqlarını biraz daha, belə deyək, aşağı salır. Adətən ona görə, məsələn, Koreya ailələrində uşağa yox demək olmaz. Ona görə də Koreyalıların uşaqları və ümumiyyətlə Koreyada, belə deyək, yaradıcılıq, geni fikirlər falan daha çoxdur. Qərb ölkələrində daha çoxdur, amma şərq ölkələrində deyəndə əsasən bizdə biraz azdır, amma yəni yenə də yaxşı səviyyədədir, özümüzü aşağı tutmayaq başqa ölkələrdən, amma bizdə daha çox uşaqların ambisiyalarını uşaq vaxtından qapatmağa meyillidir insanlar. Ona görə də uşaqlıqdan formalaşan bir ambisiya istəyi olaraq bu fərqli ailələrdə fərqli şəkildə təzahür eləyə bilər. Növbəti slayda keçməmişdən öncə
Sizə sualım var. Xahiş eləyəcəm hamı chat hissəsinə yazsın və yaxud da səsli demək istəyən vardısa desin. Sizə görə siz özünüz ambisiyalı insansınızmı? Və əgər hə, mən ambisiyalıyam deyirsinizsə, sizin ambisiyalı olduğunuzu göstərən hər hansı bir əlaməti və yaxud da ki, hadisəni belə deyək, bizə deyə bilərsinizmi? Zəhmət olmazsa. Səsli şəkildə deyə, yoxsa yazaq. İkisi də ola bilər. Siz səsli başlayın, digərləri yazsın. Yenə də səsli danışmaq istəyən olarsa əlbəttə. Mən bir zamanlar universitetə hazırlaşırdım. Bizim bir yaxın bir qonşu var idi. O da belə deyim də övlad da hazırlaşırdı. Onun övladı yəni nə edirdi? Sınavlarda həmişə çox aşağı bal toplayırdı. Mən bir dəfə ailəmə yana dedi ki, yəni Rəşadə niyə sən bu qədər pul töksən oxumağa? Onsuz da oxuyandan sonra heç nə edə bilməyəcəyinə. Artıq mən illər əvvəl universitetə qəbul olmuşam, bitirmişəm, artıq özəl holdinglərin birində işləyirəm. Şükür, yaxşı vəziyyətdə, çox yaxşı deməyək qalıram. İndi artıq mənə deyir ki, Rəşad, varsa yanında bizim uşaq bir iş təşkil edə. Artıq onda bildim ki, mən müəyyən bir vəzifəyə çatmışam, müəyyən bir yerə çatmışam ki, mənə xahiş edirlər ki, bir zamanlar belə deyirdi, yəni onun vadi universitetə qəbul olmadı, yəni uğur qazanmadı, amma mənə dedi ki, hə, Rəşad, sən yaxşısan da, yəni imkan varsa yanında bizim uşaq bir iş. Artıq bildim ki, mən müəyyən bir yerə çatmışam. Çox gözəl, Rəşad bəy. Təşəkkür edirəm fikriniz üçün. Bəli, adətən ambisiyalı insanlar buna tətikləyən çox şeylər olur. Yəni, özlərini göstərmə həvəsləri olur və bu da onlara, belə deyək, müsbət şey qatır, bir şeylər qatır. Rüstəm bəy deyir ki, Siravi işçinin işdə ambisiyalı olanda yuxarı rəhbərlik işçilər tərəfindən əksər hallarda o qədər də yaxşı qarşılanmır. Bəli, Rüstəm bəy, təəssüf ki, belə qurumlar, belə şirkətlər də var ki, onlar öz yerlərini itirmək qorxusuna görə çalışırlar ki, hər zaman işçilərin qabiliyyətlərini ört-basdır eləsinlər. Amma eyni zamanda kifayət qədər çox yaxşı şirkətlər var ki, öz işçilərinin bu ambisiyalarını, bu şeylərini gördükdə onlara üstünlük verirlər. Çünki işçinin ambisiyası şirkətin strategiyasına təsir eləyir, şirkətin gəlişməsinə təsir eləyir. Bunu anlaya bilən rəhbərlər vardırsa, onlar yardımcı olurlar bu işçilərə. Nigar xanım deyir ki, bəli, ambisiyalıyam, çalışıram ki, hər bir işi ən yaxşı mən edim. Hər şeydə birinci olum. Amma bu iş mühitində mənə çox pis təsir edir. Digərləri məni rəqib gözü ilə baxır və dışlayırlar. Bəli, Nigar xanım, bəli. Çox sağ olun birincisi fikriniz üçün. İkincisi də doğrudur. Bu insanların algılarında biraz yanlış anlaşıla bilir, rəqabəti yanlış anlaya bilirlər, ambisiyalı olmadığınızda biraz adətən bilir, özünü göstərir deyə görürlər. Amma əsas məsələ ambisiyanın bizim hədəflərimizə necə xidmət etdiyini, bizə nə qədər yaradığını və bizim öz hədəflərimizə çatmağımızdır. O qədər ki, insanlar bizim haqqımızda düşünsünlər, yəni daha önəmlisi bizim öz hədəfimizə çatmağımızdır. Və təbii ki, hədəfə çatmaq üçün nələr etdiyimizdir. Məsələ ancaq istəməklə bitmir. İstəmək kifayət eləmir. Gəlin biz ambisiyalı insanlar... Buyurun, buyurun. Mesajı oxumanızı gözlədim, onun üçün geç cavab verdim. Mən də ambisiyalı olduğumu təbii ki, düşünürəm. Bir növ bu Rəşad bəyin də dediyinə oxşardı. Belə bir case deyim. Mən hələ ümumiyyətdə hazırlaşan vaxtından aklımda tutduğum ixtisas biznesin idarə edilməsi idi. Və normal ailə və qohumlar arasında standart belə deyim, peşə sahələri olurdu. Həkim, hüquqşünas və bu tipli iqtisadiyyat ya da bank işi. Yəni standart buna ixtisasa vardı. Yəni mən ora özümə hədəf qoymuşdum və uğur qazanacağımı düşünürdüm. Yəni qəbul oldum. Universitet vaxtı da və hal-hazırda bir ildir bitirmişəm universiteti. Universiteti bitirdikdən sonra da yenə də eyni məsləhətlər gəlməyə davam elədi və hal-hazırda da gəlir ki, daha gəlirli işlərə də yönələ bilərdim. Amma bir müddət mən belə deyim, yüksək maaşdan əlimi təzini itələdim, daha kobud desək. Amma sırf indi idarəetmə və marketing yönümlü getmə dolu çalışıram və buna nail olacağımı da düşünürəm və hal-hazırda da məncə bu sahədə uğur qazanacağımı düşünürəm. İstər təlimlərlə olsun, istər təcrübə yığmalı olsun. Təşəkkür edirəm İbrahim bəy fikriniz üçün. Bəli, düşünürəm ki, hər kəs öz hədəfinə doğru addımlamalıdır. Başqalarının fikirlərini önəmsəmək, yəni bilmirəm, mənim üçün önəmli deyil başqalarının fikirləri. Çünki qulaq asmaq lazımdır, amma yenə də bizi nə xoşbəxt edirsə, məncə onu etməliyik. Sizə də bu fəaliyyətinizdə sizi xoşbəxt edən hədəfinizdə uğurlar arzulayıram. Təşəkkür edirəm, sağ olun.
Buyurun. Rüstəm bəy deyir ki, iş mühitində çox fərqli olur nəinki şəxsi həyatda, razıyam. Amma ambisiya da ən çox özünü elə iş mühitində göstərir. Şəxsi həyatda bir o qədər şey deyil. Ya var təbii ki, amma ən çox bu bizneslə, işlə daha çox əlaqələndiririk. Yeganə xanım deyir ki, bəli, çox məhdudiyyətlər qarşıma qoyulub, amma istəklərimin əksəriyyətinə çatmışam. Liderlik və arxamca aparmaq qabiliyyətim, dayanmamaq devizim hələ də davam edir. Əla. Uşaqlarıma da təsirim də olur. Qoy məndən öyrənsinlər. Davam və davam. Əla. Yeganə xanım, təbrik edirəm sizi. Çox uğurlu qadın və çox uğurlu anasınız deyə düşünürəm. Bəli, elədi. Yaşım çox olsa da, yəni, çox da deyək yox, belə orta yaşlıyam. Yəni, fikirləşirəm ki, hələ mənim öyrənəcəyim çox şey var. Və öyrədə biləcəyim də çox şey var. Sizə də təşəkkür edirəm, maraqlı iddiyə qatıldım. Təşəkkür edirəm mən də Yeganə xanım. Həm fikirləriniz üçün, həm də belə güclü qadın olduğunuz üçün. Bu feminizm əlaməti deyil, sadəcə biz qadınların bəzi şeylərdə daha geridə olduğumuzu düşünülən insanlara cavab olaraq məncə qayət qədər uğurluyuq. Çox sağ olun. Buyurun. Təbriz bəy deyir ki, ən çox sevdiyim iş kollektivdə çox insanın edə bilmədiyi işi mən etməyə çalışıram. Malaldır Təbriz bəy, əla. Elmi bəy. Rəsmiyə xanım, ambisiyalı insanları qıraqdakı insanlar özlərindən görməyib dışladığı situasiyalar olur, bəli. Ambisiyalı insan o situasiyalarda nə etməklərini tövsiyə edirsiniz? Təşəkkür edirəm əvvəlcədən. Elmi bəy, mən də sizə sualınız üçün təşəkkür edirəm. Yəni, mən bunun, belə deyək, elmi açıqlamasını deyə bilmərəm sizə ki, hər kəs üçün eyni dərəcədə hər kəs necə eləməlidir. Mən elə düşünürəm ki, əgər mənim ambisiyam məni hədəfimə çatdırırsa, hansı ki mən hədəfimə çatanda xoşbəxt olacağımsa, başqa insanları mənim haqqımda düşündükləri, məni dışlaması, mənlə danışmaması və yaxud da ki məni belə deyək, qıcıqlandırmağa çalışmaları önəmli deyil. Çünki fərqli insanlar, seçilən insanlar həmişə hər kəsdən belə deyək, okey almaq məcburiyyətində deyillər və bu onları o qədər də maraqlandırmır. Yəni misal üçün indi davamında da deyəcəm Steve Jobs ən ambisiyalı insanlardan biridir. Heç kəs də onu demək olar ki, belə deyək, yaxşı lider kimi tanımayıb, antipod bir belə deyək, lider kimi tanıyırlar. Amma insan öz hədəflərinə çatıb, yəni kifayət qədər uğurlu olub. Məncə o xoşbəxtlik hər şeyə dəyər. Belə, deməli, ambisiyalı insanların əsas xüsusiyyətlərinə göz atsaq, bu başdan bir şey deyim sizə, yəni burada deyilənlər mütləq bir formul deyil. Hamı üçün bu keçərli deyil, hamı da belə olacaq deyə bir şey yoxdur. Sadəcə olaraq bu araşdırma nəticəsində və yaxud da ümumi belə deyək, müşahidələr nəticəsində toplanan məlumatlardır və böyük əksəriyyətdə göstərilən üstünlüklər, üstün çıxan cəhətlər bunlardır. Yəni, mütləq deyil ki, hamı da belə olsun, hamı ambisiyalısın, mütləq belə olmalıdır deyə bir formul deyil. Və yaxud da indi irəlidə göstərəcəyimiz mənfi cəhətlər vardır. Mütləq deyil ki, hər ambisiyalı insanda o mənfi cəhətlərin hamısı olsun və yaxud da ən azından biri olsun. Ola da bilər, olmaya da bilər. Bu sadəcə böyük əksəriyyətdə üstünlük təşkil edən xüsusiyyətlərdir. Birincisi, daima şəxsi inkişafları üçün çalışırlar. Bəli, ambisiyalı insanlar hər zaman ya treninglərə, təlimlərə qatılırlar, kitablar oxuyurlar, coachinglərə qatılırlar, daha ambisiyalı insanlarla birlikdə olmağa çalışırlar. Siz hər zaman bu insanların yeni bir şey öyrənmə həvəslərini görəcəksiniz. Yəqin ki, indi ambisiyalıyam deyənlər özlərində də bunu hiss edirlər. Yəni, məqalə də olsa gündə bir şey oxumaq və yaxud da yeni bir şey öyrənmək, yeni bir şeylərə öyrənməyə can atma bizim hamımızda var deyə düşünürəm. Öz dəyərlərini bilirlər. Bəli, bu insanlar öz qabiliyyətlərinin, öz səriştələrinin fərqində olduqlarına görə onların nəyə qadir olduqlarını bilirlər, özlərinin nəyə qadir olduqlarını bilirlər. Ona görə də onları belə deyək, əslində qabiliyyətli insandır, amma sən onu 300 manatlıq iş təklif eləsən, o adam onu qəbul eləməyəcək. Çünki o bilir ki, daha yüksəyinə layiqdir. Hər zaman uğurlu karyerası olur. Ola bilər ki, bizdə, yəni Azərbaycan şirkətlərində bəzi indi nüanslar vardı, hamımız bildiyimiz kimi bəzi yerlərdə nə bilim qohumluq məsələləri vardı, bəzi yerlərdə yuxarı məsələlər vardı. Bunları bir kənara qoysaq, siz heç yerdə ambisiyasız bir insanın rəhbər vəzifədə çalışdığını görə bilməzsiniz. Yəni,
belə deyək, gündəlik ancaq başını aşağı salıb gündəlik işləri görən, yenilik yaratmayan, fərq yaratmayan, başqalarına seçilməyə çalışmayan insanlar rəhbər pozisiyalarına gəlmirlər. Çünki onlar görünmürlər. Aşağı ambisiyalı insanlardırlar və onlar digərlərinə seçilmirlər. Digərlərinə seçilməyən insanı niyə gətirib rəhbər qoyansan? Yəni nə fərq var? Əli oldu, vəli oldu. İkisi də eyni işi görürlərsə niyə o rəhbər olsun? Deyə bir algı vardı. Amma əgər biri fərq yaradarsa, biri digərlərinin üstün olduğunu göstərərsə, ambisiyalarını göstərərsə daha yüksək pozisiyaya qalxa bilər. Buna görə də siz bizi götürməyək, ideal şirkətləri, ideal idarə etməsi olan, sistemi olan şirkətləri götürsək, şəxsən mənim çalışdığım şirkətdən də bunu nümunə deyə bilərəm ki, ambisiyasız insanın rəhbər vəzifədə olması 98% hallarda qeyri-mümkündür. Optimistlər. Hansı anlamda optimistlər? Ambisiyalı adamlar bir şeyin qeyri-mümkün olduğunu düşünmürlər. Onlar nə lazımdırsa hamısını eləyə biləcəklərini düşünürlər. Qoy 5-ci də alınsın, qoy 1000-ci də alınsın, qoy 1001-ci də alınsın. Amma axır ki, alınsın. Yəni, bu insanlar belə deyək, optimistlər və hər şeyi qadir olduqlarını düşünürlər. Məncə, gözəl cəhətdir. Və nailiyyətə acdılar. Nailiyyətə acdılar nə deməkdir? Yəni, bu insanlar bir hədəfə çatanda o hədəflə belə deyək, kifayətlənmirlər. Hə, yəni mən nail oldum, şey, okey, qutardı bundan məsələm demirlər. O hədəfə çatanda başqa bir şeyə hədəflənirlər. Ondan da üstün bir şey istəyirlər. Məsələn, orta məktəbdə oxuyanda mən 5 alırdım, 5 alanda dəli olurdum. Başlayırdım müəllimlə dalaşmağa ki, niyə 5 plus yox, 5 ulduz yox, 5-dir. Yəni biz bir şeydə kifayətlənmirik. Yeni bir hədəf. Bir maşın aldıq, bu dəfə bunu aldıqsa gələn dəfə ondan yaxşısını istəyirik, gələn dəfə ondan yaxşısını istəyirik. Yəni bir hədəfə nail olmaq bizim üçün kifayət olmur. Mütəxəssis olmaq bizə bəs eləmir. Biz aparıcı mütəxəssis istəyirik. Aparıcı mütəxəssis oluruq, bölmə müdiri istəyirik. Bölmə müdiri oluruq, şöbə müdiri olmaq istəyirik. Yəni daim irəli getmək ehtiyacımız vardır. Və fərqlənmə ehtiyacımız vardır. Az öncə də dediyim kimi fərqlənməyən insanlar müəyyən şeylərə nail ola bilmirlər. Adətən fərqlənən insanlar daha önə gedirlər və biz də daha çox ekstravert olduğumuz üçün fərqlənməyi sevirik. İnisiativ alırlar. Məsələn, görərsiniz, izlaslarda falan müəllimlər, müdürlər nəsə tapşırıq verəndə bu adamla birinci deyirlər ki, mən eləyərəm, mən eləyərəm. Hər zaman üstlərinə inisiativ almağı sevirlər bu insanlar. Ümumiyyətlə, inisiativin yaxşı və yaxud da pis bir şey olması haqqında belə deyək, son rəy yoxdur. Hər kəs onun həm yaxşı, həm pis tərəflərinin olduğunu qəbul edir. Bəzi ölkələr, məsələn, Yaponiya kimi ölkələr, çox ambisiyalı, yüksək ambisiyalı insanları işə qəbul eləməkdən biraz çəkinirlər. Və yaxud da ki, bu kimi insanlar onların şirkətlərində adətən təcrid olunurlar. Az öncə sizin rəylərinizdən də göründüyü kimi bir rəqabətdə daha üstün görünmə çabası başqalar tərəfindən yanlış anlaşıla bilir və belə insanlar biraz təcrid eləməyə çalışırlar. Amma başqa qərb ölkələrini desək, Amerika kimi ölkələri misal göstərsək, orada tam əksinə ambisiyalı insanlara üstünlük verirlər. Nigar xanım sual verir, bir sual verim. Ambisiyalı insanlar rəhbərlərin gözündə necə görünür? Onlara rəqib olanların yox, öz rəhbərlərinin. Yəni, Nigar xanım, mən sizə ideal variantı deyim, ən yaxşı variantı deyim. Hansı ki, o rəhbərlər ki, əsl liderlərdilər, o rəhbərlər ki, şirkətin strategiyasına, məqsədinə xidmət edirlər, bu rəhbərlər ambisiyalı işçiləri daha çox sevirlər, daha üstün tuturlar. Niyə? Çünki, məsələn, mənim şirkətimin direktoru hər zaman deyir ki, bir fərq yaratmalısınız. Əgər irəli getmək istəyirsinizsə, bir fərq yaratmalısınız. Mən görməliyəm ki, siz bunu istəyirsiniz, siz bunun üçün çalışırsınız, siz buna layiqsiniz. Öz rəhbərim də eyni şəkildə, yəni o da şirkət direktoru deməyim, məsələn, deyək ki, mən insan resursları departamentində çalışam, mənim insan resursları şöbə müdürüm mənə deyir ki, sənin arzun həmişə mənim yerim olmalıdır. Özünə də deyir ki, mənim arzum departament müdürünün yeri olmalıdır. Yəni, normal fərqində olan liderlər bunu çox yaxşı qarşılayırlar. Mən də təşəkkür edirəm sizə sualınız üçün. Sizə indi bir video göstərəcəm, qısa bir video. Gəlin bu share-dən çıxın bir saniyəlik. İndi yenidən share eləyəcəm. Ay, yanlış yeri share elədim.
İqtisadi böhran, istehsalın tənəzzülü, inflyasiyanın get-gedə artması mənim ölkəmi ağır vəziyyətə salır. 1920-ci il təkrar olunmasın deyə bizə dostlarımızın, xüsusilə də Türkiyənin köməyi lazımdır. Mənim əziz qardaşlar, siz də bizə arxa durmasanız, bəs onda biz kimi ümid bağlayaq? Əlbəttə biz istəmirik ki, kimsə gəlib bizim əvəzimizə işləsin, müharibə eləsin. Yox, yox, əlbəttə yox. Biz çox yaxşı başa düşürük ki, özümüz heç nə eləməyib, yalnız Allahın və dostların köməyini gözləsək, gülməli olur. Bu barədə bizim Şəkidə lətfə də var. Bir dəfə Əhmədiyə Allaha yalvarır. Ay Allah, sağ qurban olun. Nə olar, elə-elə ki, mən lotereya bileti ilə bir maşını bir həftə keçir, maşın zad olmur. Əhmədiyə gene yalvarır. Ay Allah, axı mən sağ yalvardım. Bir maşın nə olan şeydir ki, sən olmağa qıymırsan. Bir həftə də keçir, maşın zad nə gəzir? Əhmədiyə gene yalvarır. Ay Allah, axı mən sağa nağarmışam. Sən niyə mənə kömək eləmək istəmirsən? Bir maşın nə olan şeydir ki? Yalvarır. Nə ola? Kömək elə, lotereyindən bir maşın udur. Bu dəfə Allah daha düzdür. Yuxarıdan qışqırır. Ay Əhmədiyə, ay sənə can uyuyayım. Mən sağ kömək eləmək istəyirəm. Özü də çox istəyirəm. Amma sən də mənə bir balaca kömək elə də. Heç olmasa bir dənə lotereyini bilet al. Mustafa, nə olubdur? Gördünüz yəqin ki, deməli nə deməymiş? Bu əslində printer view-də adres nə xan. Bir saniyə. İndi necə düzəldi? Xeyr. Hə, Elmi bəy düzəldi indi. Yox, bayaq düzüydü. Presenter view-a eləməsəydiniz düzüydü. Niyə belə oldu? Bir saniyə, çox-çox üzr istəyirəm. Əladır. İndi əladır. Amma onu vursa körlanacaq. Yox, körlanmadı. Əla. Okey. Gələk bizim yerə. Yəni, gördüyünüz kimi lotereya istəmək kifayət eləmir. Almaq lazımdır. Uduş istəmək kifayət eləmir. Bunun üçün lotereya almaq lazımdır. Bu da o deməkdir ki, yəni ambisiyalı olmaq, istəmək nə isə kifayət eləmir. Biz bunun üçün çalışmalıyıq eyni zamanda. Yəni, İstəməklə kifayətlənmək olmaz. Ambisiyanın altı dolu olmalıdır və ambisiyalar adekvat ambisiyalar olmalıdır. Yəni, həddindən artıq yüksək olmuş ambisiyanın bir faydası olmur, əksinə zərəri olur. Bunu daha ətraflı indi açıqlayacağım. Ambisiyanın növləri ayrılır. Birincisi yüksək ambisiyadır, hansı ki bu insanların əsas xasiyyətləri gücləşsizlikdir və aqressiya, səbirsizlik göstərə bilmələridir. Məsələn, yüksək ambisiya deyəndə nəyə başa düşürük? Deyək ki, adam ambisiya olmaq yaxşı şeydir. Misal üçün deyirsiniz ki, ən yaxşı universitetlərdən birində oxuyacam, ən gözəl qızlardan biri ilə evlənəcəm və yaxud da nə bilim, ən gözəl evdə yaşayacam və s. və ilaxır. Bu ambisiyadır, hədəfdir, çox da gözəl bir şeydir. Amma əgər siz ambisiyanızı imkanınızla üst-üstə qoymalısınız, qabiliyyətinizlə, səriştənizlə üst-üstə qoymalısınız. Çünki belə baxaq, əgər deyək ki, siz ən yaxşı universitetdə oxumaq istəyirsinizsə, okey, amma əgər siz
mütləq Oxford oxuyacam deyirsinizsə, bu artıq çox yüksək ambisiyadır. Və təbii ki, bilirik ki, hər kəs Oxford oxuya bilməz də, doğrudur. Və yaxud da ki, mən mütləq Madonna ilə evlənəcəm demək artıq sizin ambisiyalarınızı lap yuxarıya qaldırır və bu qeyri-sağlam ambisiya olur. Nəticəsi nə olur? Misal üçün, Madonna ilə evlənməyən adam başqa bir qızla evlənir, misal üçün, Fatma ilə evlənir və nəticədə özü mutlu olmur, xoşbəxt olmur. Və hər gündə özünün xoşbəxt olmamağı bir kənara, qarşı tərəfə də hər hansı hərəkəti ilə, hər hansı sözü ilə dolayı yolla da olsa özündən asılı olmadan ona mənfi emosiyasını ötürür. Təbii ki, qarşı tərəfdə mənfiyə köklənir və bu tərəfdə öz hədəfinə, öz istəyinə nail olmadığı üçün özünü bəzən gücsüz hesab eləyir, bəzən depressiyaya düşür. Məsələ, yəni dediyim kimi, ancaq Madonna məsələsi deyil, hədəflərinizə çatmaq məsələsi. Çox yüksək hədəf qoyursunuzsa və bu hədəfə çatmırsınızsa, hədəfə çatmadığınız vaxt siz özünüzü, belə deyək, güçsüz hesab eləyə bilərsiniz, yetərsiz hesab eləyə bilərsiniz, qeyri-xoşbəxt hesab eləyə bilərsiniz və bu istər-istəməz insanda aqressiya yarada bilir, depressiyaya sala bilir və davamlı bu hallar təkrarlandığı halda insanda psixoloji pozuntulara qədər gətirib çıxara bilir. Ona görə ambisiyalar qoyanda, hədəfləri qoyanda çox adekvat ambisiyalar qoymaq lazımdır və hədəflər qoymaq lazımdır. Məsələn, suallarımızda yer aldığı kimi dostlarımızı qurban vermək, hər şeyə güzəşsiz olaraq hazır olmaq da çox yaxşı bir şey deyil. Təbii ki, hər şeyin öz çərçivəsi vardır. Adekvat ambisiya dedikdə isə nəyi nəzərdə tuturuq? Adekvat ambisiya dediyimiz artıq yəni normal çatıla biləcək, öz imkanlarını doğru qiymətləndirən insanların ambisiyalardır. Yəni, az öncə dediyimiz kimi, qeyri-mümkünü istəmək deyil. Qeyri-mümkünü istəmək də yaxşı bir şeydir, amma baxır harada və necə. Təbii ki, məsələn, qeyri-mümkünü istəyən Elon Musk bugün qeyri-mümkünü eləyib dünyaya bir şey, dəyişiklik gətirib və yaxud da ki, Thomas Edison qeyri-mümkün o vaxt üçün hesab olunan işığı gətirir və s. və ilaxır. Yəni, bu nümunələr də kifayət qədər vardır. Amma təbii ki, bunlar olmayanda da insana mənfi təsir göstərə bilir. Ona görə daha adekvat olmaq lazımdır. Yeganə xanım demiş, ayağını yorğanına görə uzatmaq lazımdır. Yəni, qabiliyyət və istək üst-üstə düşməlidir. Bəli, tamamilə doğrudur. Real hədəflər qoyurlar adekvat insanlar, həyata keçirilməsi mümkün olan hədəflər. Emosiyalarını idarə eləyə bilirlər. Yəni, hər şeydə özünə qapanma, hədəfinə bir dəfə çatmayanda aqressivləşmə və yaxud da ki, onu atma kimi şeyləri olmur. Ətrafdakıların rəylərindən asılı deyirlər. Bəli, ətrafdakıların düşüncələri onlar üçün maraqlıdır. Onlar ətrafdakılar tərəfindən qəbul olunmaq istəyirlər. Ancaq onların rəylərinə bağlı olaraq hərəkət eləmirlər və yaxud da ki, onların rəyləri bunlarda müsbət və mənfi şeylər yaratmırlar. Sadəcə nəticə çıxarmaq üçün yarayır onlara. Və aşağı ambisiya. Aşağı ambisiyanı mən normalda bir sözdən ifadə eləyərəm. Gününü yaşayıb axarında gedən insanlar. Yəni, öz dalğası olmayan dalğa, külək onları aparan insanlardır. Bu insanlarda daha çox, yəni yenə də deyirəm, bu hamı üçün səciyyəvi deyil. Ruh düşkünlüyü, apatiya, özündən qeyri-əminlik hissi, öz ünvanına tənqidləri çox rahat qəbul edirlər, onlar vecini olmur, adətən bunlar axınla üzürlər. Və özünü göstərmə imkanlarından qaçmağa çalışırlar. Çox da görsənməyə çalışmırlar. Ona görə əksərən deyirlər ki, introvert insanlar, ambisiyaları aşağı olan insanlardırlar. Amma bir qeydim var burada. Məsələn, daha çox IT işçilərini deyək. IT sahəsində məşğul olan şəxslər daha çox introvert olurlar. Onların da böyük əksəriyyəti. Amma ancaq onların hamısına da aşağı ambisiyalı insanlar deyə bilmərik. Sadəcə olaraq insandan insana dəyişə bilir. Yəni, istisnalar da olur, nəzərə almaq lazımdır. Növbəti mövzumuz ambisiyalı insanların 5 qızıl qaydası. Ambisiyalı insanlar məqsədlərini paylaşmırlar. Niyə? Çünki ambisiyalı insanlar məqsədlərini paylaşırlarsa, belə deyim, TED-də lektor olan bir belə biznesmen deyir ki, Derek Bey, mən buradan şey, aha, gəldim. Derek deyir ki, Derek Cyber deyir ki, yəni siz ambisiyalarınızı, məqsədlərinizi paylaşdığınız zaman o məqsəd artıq, belə deyək, sosial reallığa çevrilir. Beyin də tənbəl bir şey olduğu üçün onu reallıq olaraq qəbul edir və sizi onu yerinə yetirmək üçün motivasiya eləməkdən vaz keçir artıq.
Yəni, həmin yerdə qalır məqsədiniz. Ona görə məqsədlərinizi paylaşmamağa çalışın. Yazıcı Jason Ma deyir ki, əgər siz Everest-ə çıxmaq istəyirsinizsə, o zaman 24 saat işləməyə də razı olursunuz. Ofisdə həddindən artıq çox vaxt keçirməyə də razı olursunuz. Zamanınızı şəxsi məsələlərdən daha çox işə yönləndirməyə də razı olursunuz. Yəni, Everest-ə çıxmaq üçün bəzi qurbanlar verməli olursunuz ki, bu da sizin nəticə yönümlü olmağınızın nəticəsidir əslində. Yəni, ambisiyalı insanlar nəticə yönümlü olurlar adətən. Ambisiyalı insanlar risk alırlar. Belə deyək, Mark Twain deyir ki, sizin ambisiyalarınızı aşağı salmağa çalışan insanlardan uzaq durun. Çünki onlar adətən normal insanlar həmişə sizin ambisiyalarınızı bunu edə bilməzsən, onu edə bilməzsən deyirlər və sizin həvəsinizi öldürürlər. Amma həqiqətən yüksək nailiyyətli insanlar hər zaman sizin də yüksək nailiyyət qazana biləcəyinizi göstərməyə çalışırlar. Özünü ambisiyalı insanlarla əhatə edirlər. Yazıcı və biznesmen Jim Rohn deyir ki, biz ətrafımızdakı 5 insanın arifmetik ən yaxın, ətrafımızdakı 5 insanın arifmetik ortalamasına bərabərik. Yəni, adətən fikir verirsəniz, çox savadlı insanın, çox savadsız insan bir arada çox ola bilmirlər. Çünki fikirləri və baxışları üst-üstə düşmür. Adətən bir-birinə yaxın xarakterli insanlar daha çox birlikdə olurlar. Bu da o deməkdir ki, onlar bir-birlərindən daha çox belə deyək, təsirlənməyə başlayırlar. Əsasən ambisiyalı insanlarda da belədir. Siz əgər aşağı ambisiyalı insanlarla belə deyək, dostluq eləyərsinizsə, misal üçün, onlar sizdən aşağı olduğu üçün bəzi nailiyyətlərində siz özünüzü hər zaman yüksəkdə görəcəksiniz və yeni nəsə eləmək sizin üçün həvəsli, maraqlı, o qədər maraqlı olmayacaq. Amma sizdən daha ambisiyalı insanlarla görüşəndə niyə o elədim, əl eləmədim deyə düşüncələr sizi narahat eləməyə başlayır. Ona görə də daha çox ambisiyalı insanlarla əhatə olunmaq sizin də ambisiyalarınızı yüksəltməyə gətirib çıxarda bilər. Vicdan əzabı çəkmirlər. Yəni, ambisiyalı insanlar adətən daha çox vaxtlarını işlərinə, hədəflərinə sərf elədikləri üçün başqa şeylərdə biraz vaxt azlığı yaşaya bilirlər və yaxud da başqa şeylərə diqqətlərini çox ayıra bilmirlər. Misal üçün, ambisiyası məhz işlə bağlı olan insanlar şəxsi həyatlarına daha az vaxt ayırırlar. Ancaq onlar iki stulda eyni vaxtda oturmağın qeyri-mümkünlüyünü anladıqları üçün buna görə vicdan əzabı çəkmirlər. Yəni, məqsədlərinə çatmaq onlar üçün daha önəmlidir. Ambisiyalı adamdan eşitməzsən nələri? Birinci, mümkün deyil sözünü. Yəni, ambisiyalı adamlar adətən mümkün deyil sözünü işlətmirlər. Mümkün deyilsə belə, onu bir yoluna mümkün qılmaq onların əsas məqsədlərindən biridir. Nelson Mandela da deyir ki, əgər sən bunu etmədikcə o qeyri-mümkündür. Yəni, təbii ki. Bu insanlar edə bilmərəm sözünü işlətmirlər. Ford da deyir ki, əgər sən düşünürsənsə ki, bunu edə bilməzsən və ya edə bilərsən, o zaman sən haqlısın. Yəni, sizin fikirləriniz sizi idarə edir. Nəyinsə olacağını inanırsınızsa, eləyə biləcəyinizi inanırsınızsa, bunu mütləq həyata keçirəcəksiniz. Gec və yaxud da tez. Məndə lazım olan şey yoxdur. Yəni, bu insanlar hər hansı bir hədəfi yerinə yetirmək üçün onlarda olan qabiliyyətdən, səriştəliklərdən əmindirlər. Əgər lap onlarda bu yoxdursa belə, onu əldə eləmək üçün çalışırlar. Yəni, deyək ki, hər hansı bir işi görmək istəyirlər, bunun üçün onların bu qabiliyyətləri yoxdur, o zaman onunla bağlı kitablar oxuyacaqlar, onunla bağlı təlimlərə gedəcəklər, coachinglər alacaqlar və istər-istəməz bu qabiliyyəti özlərində inkişaf elətdirib, ona nail olmaq üçün hər yolu deneyəcəklər, türklər demiş. Mən tələb olunan hər şeyi etməyə hazır deyiləm. Bu, biraz mübahisəli məsələdir. Yəni, bəzilərində ola da bilir, bəzilərində ola bilmir. Əksərən və bu şəxsi maraqları, belə deyək, dostluq az öncə dediyimiz kimi ailə maraqlarını şey eləmirsə, digər məsələlərdə onlar hər zaman hər şeyi etməyə hazırdırlar. Uğur seçimdir. Onlar uğuru heç zaman seçim kimi görmürlər. Çünki uğur onlar üçün mütləqlikdir. Belə deyək, məcburiyyətdir. Yəni, bunu mütləq etməliyəm deyə düşünürlər. Və başqa variant yoxdur, bizimkilər demiş. Başqa variantımız yoxdur. Və onlar heç bir zaman mən uğurlu olmayacam sözünü deyə bilməzlər. Deyə bilməzlər, yox, demirlər. Çünki əksərən onlar özlərinə də inanırlar, qabiliyyətlərinə də inanırlar və uğurlu olacaqlarına inandıqları üçün bundan da motivasiya olurlar.
Buracan dediklerimizden ne düşünürsünüz? Ambisiyalı insanların müsbət tərəfləri nələrdir, mənfi tərəfləri nələrdir? Fikrini demək istəyən varsa mikrofonu açıb deyə bilər və yaxud da chat hissəsində yaza bilər. Sizcə ambisiyalı insanların mənfi tərəfləri nələrdir? Mən düşünürəm ki, ambisiyalı insanların mənfi tərəfi ola bilər ki, ətrafındakı insanlara çox az vaxt ayırar və ətrafındakı insanları ondan soyumasına gətirib çıxarar, yəni dəyərsiz hissələtdirər. Amma ambisiyalı adamın özünə çox əladı, ətrafındakılara pis ola bilər, belə düşünürəm. Ola bilər, bəli, doğrudur. Təşəkkür edirəm Elmi bəy fikriniz üçün. Başqa hələ ki bir şey yazan yoxdur və səsini açan da yoxdur. Demək ki, başqa fikirləriniz yoxdur. Elfat bəy deyir, vicdan azabı çəkməmələri mənfi tərəfdir məncə. Razıyam Elfat bəy, bəli, ola bilər. Okey, o zaman gəlin ümumi səciyyəvi xüsusiyyətlərdən danışaq. Müsbət tərəfləri nələrdir? Müsbət tərəfləri onların hər zaman böyük uğur əldə etmə ehtiyaclarıdır. Onların hər zaman şəxsi inkişaflarına vaxt ayırma ehtiyaclarıdır. Hədəflərə çatmaqlarında ambisiyaları onlara yardımcı olur hər zaman və yoluna çıxan bütün maneələri aşmağa imkan verən motivasiyaları olur. Bu, daha çox səciyyəvi olan müsbət tərəflərdir. Mənfi tərəflərinə gəlsək isə egoizm, təkəbbürlük, qıcıqlıq, rəhimsizlik, bəzilərində yalana meyillik, güzəşsiz olmaları və aqressivlik ola bilər. Yəni, az öncə də dediyim kimi, qeyd elədiyim kimi, mütləq deyil ki, bunların hamısı ambisiyalı insanlarda olsun. Amma bəzi ambisiyalı insanlarda ola bilər. Misal üçün, elə az öncə də dediyimiz kimi, Steve Jobs ambisiyalarına görə adam öz şirkətindən qovmuşlar və o lider kimi çox mənfi belə deyək, rol olaraq görünür. Çünki o da belə olub, yəni egoist olub hər zaman, işçilərinə qarşı agresiv olub, yüksək tələbkarlığı olub, heç zaman onlara güzəşdə getməyib. Və bu çox yüksək ambisiyadır və mənfi tərəfləri də bunlardır. Amma bizim hamımızda da bu vardır deyə bilmərik. Təbii ki, hər şey öz çərçivəsində, öz qədərində olanda gözəl olur. Bunu hər birimiz bilirik. Ona görə də ambisiyalı olmaq yaxşı bir şeydir, amma onun çərçivələrini, hədəflərini aşmadan etmək lazımdır. Desək ki, ambisiyalı insanlar haqqında maraqlı məlumatlar. Deməli, ambisiyaları, yaxşı şey olaraq düşünürəm bunu, Barack Obamanı Amerikanın ilk qara dərli prezidenti elədi. Demək ki, ambisiyalı olmaq o qədər də pis bir şey deyilmiş. Yaxşı uğurlara da nail olmaq olur bu halda. Bundan başqa dünyada belə deyək, daha məşhur olan ambisiyalı insanlar olaraq kimləri misal göstərə bilərik deyə düşündüm. Birinci misalım Fernan Magellan ola bilər. Yəni adam yeni bir yer kəşf eləyəcək deyə səyahətə çıxır və həqiqətən də kəşf eləyir. Hitler, bu çox yüksək ambisiyalı insanlara aid eləyə bilərik ki, Hitlerin yəni məncə heç şərhəyə ehtiyacı yoxdur. Ambisiyaları dünyanın nəyə gətirib çıxardığını hamımız bilirik. Putin, yüksək ambisiyalı insanlara misal göstərilə bilər. Və Schiller. Bu xanım Steve Schiller olaraq tanınır. Niyə Steve Schiller olaraq tanınır? Çünki bu xanım 1960-cı ildə Böyük Britaniyada IT şirkəti qurur və bu IT şirkətində ancaq qadınları işə qəbul edir. Ancaq həmin dövrdə bir qadının IT şirkəti idarə etməsi o qədər belə şey mənfi qarşılanır ki, xanım məcbur olur bütün müştərilərlə yazışır ancaq ilk başlarda onlarda güvən yaratmaq üçün və Steve adı ilə yazışır. Steve adı ilə yazışdığına görə onu kişi olaraq qəbul edirlər və güvəndikdən sonra o əslində xanım olduğunu göstərir. Hansı ki, Stefani Schiller'in qurduğu bu şirkət həmin dövrlərdə belə qeyri-mümkün kimi bir şey kimi görünsə də, daha sonra onun indi hazırda demək olar ki, belə deyək, Steve xanıma daha milyonlarla və milyardlarla gəlir gətirən şirkətlərdən biridir. Və hətta onun şirkətində bir zamanda aparılan araşdırmada məlum olur ki, 300 işçinin cəmi 4-ü kişi olur.
yerdə qalan 296 nəfər qadın proqramist olur. Yəni bu da onun ambisiyalarının nəticəsidir ki, xanımları da önə çəkir orada da. O zaman üçün qeyri-mümkün görünən bir şey imiş. Əhmədli Günay xanım deyir ki, salam Rəsmi xanım, bu mövzuda tövsiyə edə biləcəyiniz kitablar varmı? Günay xanım, kitablar deyil də, mən sizə tövsiyə edərdim, məhz az öncə, ən başda, birinci slaydda dediyim kimi, Müller və Kammerin araşdırmasını oxuyasınız. Yəni, onlar burada ən ətraflı məlumatları verir. Kitab olaraq bu dəqiqə ağlımda qalan bir kitab yoxdur, amma bir baxım, mənim oxuduğum kitablar içərisində tövsiyə edə biləcəyim bir şey varsa, mütləq sizə mailindən göndərərəm onları. Və belə, Steve Jobs'dan çox danışdıq. Steve Jobs'un ambisiyaları bizə nələr bəxş elədi, dünyaya nələr bəxş elədi? Macintosh'u, musiqi playerlərini, iPad'i, Apple'ı, iPhone'u yəni, MacBook'u və hətta mən demək olar ki, bilmirdim, drop-drag funksiyası var, hansı ki biz şəkilləri falan tutub çəkirik. Bu funksiyanın da patenti məhz Steve Jobs'a məxsusdur. Və dünyadakı ilk şüşə pləkənlər ideyası da məhz Steve Jobs'un idi və ilk dəfə də Apple şirkətlərində, Apple'ın ofislərində tətbiq olunub bu şüşə pləkənlər və ondan sonra da yayılmağa başlayıbdır. Ümumiyyətlə, Steve Jobs'un ambisiyaları onu 300-dən çox patent sahibi olmağa belə deyək, nəsib eləyib. Ümumiyyətlə, yəni toparlayacaq olsaq bütün danışdıqlarımızı, ambisiya həm müsbət tərəfləri var, həm mənfi tərəfləri var və ambisiyanın pis bir şey olduğu deyilə bilməz. Sadəcə olaraq bunun bir çərçivəsi olmalıdır deyə düşünürəm. Hər kəs üçün daha adekvat olan məqsədlər olmalıdır və o məqsədlərə addımlamaq üçün özümüzü həm motivasiya eləməliyik, həm də addımlamalıyıq onlara doğru. Bu hər zaman bizim hər birimiz üçün faydalı olacaq deyə düşünürəm. Amma təbii ki, qədərində, hər şey öz qədərində gözəldir. Bugün yəqin ki, öyrəndiyimiz mövzuları öyrəndiyimiz deyəndə sadəcə xatırladığımız, yadımıza saldığımız mövzular düşünürəm ki, hər biriniz üçün faydalı olar deyə ümid edirəm. Mənim deyəcəklərim bu qədər idi. Sizlərdən əgər sualınız varsa, sualınızı verməyinizi xahiş edirəm. Sualınız yoxdursa belə, bugünkü mövzudan sizə təsir eləyən, ağlınızda qalan və yaxud da ki, ümumiyyətlə, mövzu ilə bağlı demək istədiyiniz fikirlər varsa, dinləmək mənə xoş olardı. Sizin fikirlərinizə keçməmişdən öncə də xatırladım ki, chat bölməsində Elmi bəy bir link göndərdi. Təlimi və təlimçini dəyərləndirmək üçün səhvlərimizə cəmsi 5 sualdı, ad soyadınız çıxmaq şərti ilə. Onu da doldursanız məmnun olarıq. Yəni, xanım deyir ki, mən adekvatam, amma ambisiyasız olmaq istədiyim anlar da çox olur. Ətrafdakılarla söhbət edə bilim deyə, eqaistlik yaranır, eqaistlik yaranır hətta. Bundan əziyyət çəkirəm. Ətrafım hərdən mənə çox maraqsız olur. İstəyirəm ki, qarşımdakı da informasiyanı mənim kimi qavramış olsun. Bu da hər zaman mümkün olmur. Hisslərimi gizlətməli oluram. Bəli, Yeganə xanım, adətən ambisiyalı insanlarda bu şeylər müşahidə olunur. Ona görə də biz özümüzü daha ambisiyalı insanlarla əhatə eləməyimiz bizi daha mutlu eləyə bilir. Bunun mümkün olmadığanlar da var, amma diləyirəm ki, biz hər zaman bizi daha da yaxşı yerlərə apara biləcək, daha da inkişaf etdirə biləcək insanlarla əhatə olunaq. İnşallah hamımızda bu ən azından 80-90% qədər mümkün olar və real olar yaxın gələcəkdə. Elmi bəy, sizin demək istədiyiniz hər hansı bir şey varmı? Mən Rəsmiyyə xanım, sizə çox təşəkkür edirəm. Həddən artıq çox maraqlı bir webinar oldu. Statistik olaraq desəm, 25 nəfərlə webinara başladıq, 24 nəfərlə bitiririk. Bu da 118% nəticə deməkdir. Yəni, iştirakçılar da maraqlı olduğun göstəricisidir. Təşəkkür edirəm sizlərə. Yoldaşlar, hə, link atmır deyənlər var, mən onları cavablandıracağım. Mən sizə çox təşəkkür edirəm, Rəsmiyyə xanım, dəyərli vaxtınızı aldığınız üçün. Əgər iştirakçıların sualı varsa, Rəsmi xanım cavablandıra bilər, yoxsa biz prinsipdə sağlaşa bilərik. İndi mən linki yenidən atıram. Şükür eləyirəm Elmi bəy. Təbriz bəy deyir, ambisiyalı ilə prinsipiallıq oxşar və yaxud fərqlidirmi? Düşünürəm ki, eyni şeyə gəlir çıxır. Yəni, mənim baxışımda belədir. Prinsipial olmaq da məqsədlərinə çatmağı hədəfləyən bir xüsusiyyətdir və bu da elə ambisiyayla eyni şeydir deyə düşünürəm. Mən elə düşünürəm, bu mənim yanaşmamdır. Təlim super oldu, təşəkkür edirəm, ardı gəlsin. Mən də sizə təşəkkür edirəm İbrahim bəy, gözəl fikriniz üçün. Sürət bəy, təşəkkürünüz üçün təşəkkür edirəm. Rəşad bəy, təşəkkürlər.
Təlim üçün təşəkkürlər. Okey. Ramal Məmmədov, webinara görə təşəkkürlər. Çox maraqlı oldu. Çox sağ olun. Okey. Link atılmayan yoldaşlar Facebook səhifəsini attım. Facebook səhifəmizə yazaraq link əldə edə bilərlər dəyərləndirməni. Oradan dəyərləndirib ad saatınıza qeyd eləməyiniz tələb olunur ki, sertifikat dəyərləndirmədə qeyd etdiyiniz e-mail ünvanına göndəriləcək. Bu və bundan ötürü bir daha xatırladıram Facebook ünvanımız olan Coach Akademiyaya yaza bilərsiniz. Əsmi xanım, sizə təkrar təşəkkür edirik dəyərli vaxtınızı ayırdığınız üçün. İştirakçılara təşəkkür edirəm, iştirakçıları üçün. Sağ olun, gecəniz xeyrə qalsın. İnşallah növbəti webinarlarımızda görüşənədək. Elmi bəy, bəs biz sertifikatlar üçün kimə yazaq? Linkdə qeyddən keçəndən sonra avtomatik adınıza uyğun sertifikat göndərəcəyik e-mailinizə. Linkdən dəyərləndirəndə olacaq orada, bayaq TV webinarında qeyd elədiyim kimi. Təşəkkürlər Əsmi xanım, sizin bir qeydiniz var mı demək istədiyiniz? Xeyr, yeganə xanım gözəl bir arzu dilədi mənim üçün. Təşəkkür eləyirəm ona. Hər kəsə qismət olsun. Digər yoldaşlara da gözəl fikirləri üçün, gözəl feedbackləri üçün təşəkkür eləyirəm hər birinə. Mənim üçün də maraqlı oldu. Və əgər ümumiyyətlə bu mövzu ilə bağlı hər hansı bir sualı olarsa, yoldaşlar mənə rahatlıqla Facebookdan və yaxud da bilmirəm sizin aracılığınızdan ulaşa bilərlər. İstənilən sualları istənilən vaxtda cavablandırmağa hazıram. Təşəkkür eləyirəm. Çox sağ olun. İnşallah yenə görüşərik. Təşəkkürlər Əsmər xanım. Çox sağ olun. Yolaşa gedən xeyirə qalsın.